Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı yenidən çoxalıb. Bununla bağlı operativ qərargah açıqlama yayıb. Açıqlamada deyilir. Ölkəmizdə son sutkada koronavirusa 36 yeni yoluxma faktı qeydə alınıb. 44 nəfər müalicədən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və koronavirusa ağır keçirən 2 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 6 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 319 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 4867 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, sosial məsafəni qorumağa və koronavirusla mübarizədə həmrəylik göstərməyə çağırır.